Mən yenə də o fikirdə qalıram ki, Rusiya Litvaya qarşı hərbi tədbir görməyə cəsarət etməyəcək. Çünki cəsarət edəcəksə, mən keçən dəfə də açıq birbaşa demədim ki, Rusiya müharibə eləməyəcək. Dedim, müharibə etsə... Dedim, Rusiya Ukraynaya qarşı müharibə eləsə, Rusiya üçün çox ciddi mənfi nəticələr olacaq və Putin rejiminin çökməyinə gətirib çıxaracaq məsələ və proqnozumda da qalıram, o proses gedir. Və indi də deyirəm ki, əgər Rusiya Litvaya qarşı hərbi addım atsa, artıq rəsmən NATO-nu qarşısında görəcək. NATO indi də Ukraynaya tam dəstək verir, ancaq indi artıq bu o şəkildə dəstək olmayacaq da. Rus ora Litvaya Lavrovu göndərməyəcək ki, ya uçaqlar göndərməlidir, raketlər atmalıdır, tankların göndərməlidir. Bir koridor açmalıdır. Orada cəmisi bizim Zəngəzur koridoru qədər bir balaca bir yerdir. Addım atmalıdır da, hərbi addım. Hansı hərbi addım atacaqlarsa, o hərbi addımı da NATO-dan görəcəklər. Təyirlər uçacaqsa, NATO təyirləri onlara cavab verəcək. Raketlər atılacaqsa, o raketlər vurulacaq və Rusiya ərazisində zərbələr vurula bilər raketlərinə. Eləcə də digər silahlı qüvvələrin digər növləri hansı olacaqsa, o şəkildə cavab ala bilər və bu yola girsə Rusiya, bu Rusiyanın süqutunu sürətləndirən, iflasını yaxınlaşdıran bir hadisə olacaq. Ona görə də mən böyük ehtimal vermirəm müharibə variantına.